Dövlət Məşğulluq Agentliyinin təşkilatçılığı ilə Qazaxda əmək yarmarkası keçirilib. 100 vakansiya təqdim edilən əmək yarmarkasında 300 nəfər iştirak edib. 100 yerlikin olaraq işlə təmin olunub, daha sonra isə fabrikdə 38 müxtəlif sahələrə 400 nəfərlik iş yerində mərhələli şəkildə işçilərlə təmin olunacağı bildirilib. Müraciət edən şəxslər qısa müddətdən sonra fabrikin nəzdində peşə kurslarına cəlb olunacaqlar. Daha sonra sertifikat verilərək fabrikdə işlə təmin olunacaqlar.